Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Dövlət Dumasının deputatı Yevgeni Fedorov ABŞ-ın Moskva şəhərinə və ölkənin mərkəzi regionlarına nümayişkaranə şəkildə zərbələr endirməyə hazırlaşdığını bildirib. Oxu24.com Axar Aza istinadən xəbər verir ki, deputat bu haqda internet televiziyalarından birinə verdiyi müsahibəsində danışıb. Ətraflı Fedorov ABŞ-ın bunun üçün Tomahawk raketlərindən və pilotsuz uçuş aparatlarından istifadə edəcəyini vurğulayıb. Onun sözlərinə görə Ukraynanın qarşıdakı 1-2 il ərzində qalib gəlməsi üçün strateji plan var və buna uyğun olaraq Rusiyanın bombalanmasının intensivliyi də artacaq.